Məşhur müğənni Elariz Məmmədoğlunun qonağıyıq. İşləriniz necə gedir? Sizi gördüm, laf yaxşı oldum. İşlərim də pis deyil, yəni qızıl orta. Qızıl orta. Düz, əvvəllər fontan idi. İndi laf aşağı düşmür, hələ ortadır. Sənətçi son zamanlarda əlinin aşağı olmasından giləyləndi. İnsanlar biz necə deyil, bəzən səhv sallar. Məşhur adamı həm də varlı bilirlər. Bir zamanlar küsülü olduğu həmkarı Elarizə hansı mesajı yollayıb? Əli salam. Təşəkkür edirəm, əziz qardaş, diqqətli gəlin, minnətdaram. Onu özündən razı hesab edənlərə nə cavab verdi? Hər kəsə salam verməlidir, öyrəm, yəni salam edir, salam edir, elə olmaz. Məşhur, onu parodiya edənləri ağ yuyub, qara sərdi. Elələr də var, burnun qısıqan, amma belə danışır, bir güvə mənə təqib edir. Mən də onunla danışıram, yadırım, axı mən belə danışmam. Kökəlməyinə irad bildirən şairə müğənni belə cavab verdi. Üzr istəyirəm kökəlməyimə görə, yaxın zamanda mən formaya düşəcəm. Məşhur deyəsən, gözdən nəzərdən yaman qorxur. Pulu seçmir. Mən pulu heç vaxt efirdə göstərmir. Bu mənim xasiyyətimdir. Bütün bunlar birazdan məşhurla bir... Salam, hər vaxtınız xeyir olsun, dəyərli ARB televiziyasının izləyiciləri. Məşhurla bir gün efirdədir. Bugün bizim qonağımız sevilən, məşhur ifaçı Elariz Məmmədoğludur. Hoş gördük. Necəsiz? Əlayam, yaxşıyam. Maşallah, yaxşı görürəm sizi. Oradan, yaxşı. İşləriniz necə gedir? Sizi gördüm, laf yaxşı oldum. İşlərim də pis deyil, yəni qızıl orta. Qızıl orta. Düz, əvvəllər fontan idi. İndi laf aşağı düşmür, hələ ortadır. Bu günləri bir gününüzü bizə ayıracaqsınız, bilirsiniz də yəqin ki. Ümumiyyətlə, gün ərzində işiniz çox olur, yoxsa? Elə gün olur ki, işim çox olur. Oradan qaçıram bura, buradan qaçıram bura. İş deyərkən, yəni toylar nəzərdə tutulur, yoxsa ümumi əlavə işlər də olur? Saat 6-dan sonradır. Mən 6-ya qədər hələ işləyirəm. Studiyalarda oluram, çəkilişdə oluram. Bax, biz sizinlə görüşdük, mən evdən çıxdım, amma evə təzə gəlmişdim. Əlavə başqa bir çəkilişdə olursunuz. Başqa bir telekanalın çəkilişində. Bəs deyirlər, məşhurlar saat 2-də durur gün orta. Əslində 2-də dururam mən. Sadəcə olaraq bugün çəkiliş olduğu üçün. Bəli, çəkiliş, daha doğrusu canlı veriş olduğuna görə məni oyatdılar. Sağ olsunlar, özləri vəzən gedib oyadırlar. Bu ərazidə yaşayırsınız. Ünvanı deyə bilərik, yəqin harada yaşadığınızı. Cəfər Xəndan. Cəfər Xəndan. Küçəsi. Və bu binada Elariz Məmmədoğlu binasıdır. Artıq insanlar əzbər bilir ki, burada Elariz Məmmədoğlu yaşayır. Düzdürmü? Birdən bina sizin olaraq, siz tikdirərsiniz bu binanı. Yox, mən arabim, bina yiyəsi olmağa. Pul yoxdur. Pul var da bina qədər yoxdur ki. İfaçı bizi görər görməz əlinin aşağı olmasından girəyləndi. Amma insanlar pullu bilir də sizi. Yox, bəzən insanlar... Belə göstərişli həyat yaşayırsınız. İndi düzdür, o əziyyəti də var onun təbii ki. İnsanlar biz necə deyil, bəzən səhv sallar. Məşhur adamı həm də varlı bilirlər. Aha. Məşhurluq, varlılıq demək deyil. Yəni, məşhurlar da başqa cür zəngindir də, indi öz aramızdır. Yəni, insanlar bu qədər sevirlər, bu qədər sevgi olur sizə, münasibət xoş olur. Bu da ayrı zənginlikdir. Belə bir zənginlik var, Allah'a şükür. Və burada da heyətinizin qarşısında park yerləşir, düzdürmü? Vaxt olur, heç ümumiyyətlə çıxırsınız, burada gəzirsiniz. Gəzirəm, hərdən gəzirəm, velosipedlə sürürəm. Doğrudan? Bəli. İnsanların münasibəti necədir sizə? Deyirlər mi, ooo, Elariz Məmmədoğlu, velosipedlə. Hərdən görsən, velosiped sürəndə kaskan bağlayıram başıma. Heç kim tanımır, sürürəm. Amma hərdən piyada gəzirəm. Piyada gəzəndə də yəqin münasibətlər normaldır da insanların. Şükür Allah. Salam əleyküm. Necəsiz? Elariz müəllim, gəlin də bura, hara qaçırsınız? Elariz bəy deyəsən, yaman tələsir. Az əvvəl sadəlikdən danışırdınız. Elariz Məmmədoğlunu tanıyırsınız da yəqin ki. Münasibət necədir? Yaxşıdır, bəyənirsiniz, ifalarını dinləyirsiniz də, bu binada yaşayır, bilirdiniz. Siz də burada qalırsınız, o biri binada qalırsınız. Məhəllədir də? Məhəllədir də, məhəlləmiz. Necə insandır, özünü dartan bir insandır mı? Sizcə? Səmimiliyinə söz ola bilməz də. Çox sağ olun, çox minnətdarım, sizə sağ olun. Hə, yox, insanlar pis deyil münasibət, yaxşıdır. Niyə pis olmalıdır?
Axı mən insanlarla pis münasibətdə deyiləm. Düzdür, səmimisiniz, amma bəzən də ola bilərmi ki, kənardan biraz təkəbbürlü görünürsünüz? Yox, indi başım qarışıq olanda, fikirli olanda, işlə beynim dolu olanda, ola bilər ki, belə qaşqabaqlı kesim yerim, heç kimə fikir verməyim, kimsə deyəcək, buna bax, özünü dartır. Asidə vaxtında insanlara baxıram, tanışıram, əgər mənə salam verirlərsə, salamlarımı alıram. Özüm hər kəsə salam verməli də öyrəm, yəni salam eləyəm, salam eləyəm, elə olmaz. Amma mənə salam verirlərsə, mən öz əleykümə salam deyirəm. Ümumiyyətlə, sual verirlərsə cavablandırıram. Hər kəs məni seçsə, bu normallıq olar. Təbii ki. Amma iradlar yox, bir o qədər bildirmirlər. Bildirəndə də görürsən ki, çox belə dəxrisiz bir irad bildirirlər. Oradakı o həmin insanın görürsən savadsızlığından ilə gəlir. Amma ziyalı insanlar, savadlı insanlar bilirlər ki, mən incəsənətə yəni təsadüfi gələnlərdən deyiləm. Təbii ki. Yəni, fundamental şəkildə İncəsənət Universiteti, Musiqi Məktəbi, Vokal Dəstləri, yəni bunları öyrənəndən sonra gəlmişəm sənətə. Nə yaxşı. Mən çox burada vaxt itirmək istəmirəm. Tamaşaçılarımıza da maraqlıdır ki, Elariz Məmmədoğlu bu gün ərzində hara gedəcək, biz də ondan bir yerdə gedək. Ha, siz mənimlə gedəcəksən? Sizlə gedəcəm də. Onu birinci gedək, mən telefonuma baxdırım. Nə olub ki telefona? Telefonu deməli danışıram, hə. Səsi zəif eşidirəm. Burada da yaxşı bir ustam var, gedək. İndi gedir birinci telefon ustasına. Bəli, elə piyada da gedə bilər. Burada yerləşir. Salam usta. Salam. Necəsiniz? Salam əleyküm. Necəsiniz? Nə var, nə yox? Bunun səsi deyə, bunun səsi. Salam. Bunun səsi yaxşı, onun səsi zəifdir. Parol. Məşhur telefonunda bir dəqiqə dayanmır. Ona görə istər-istəməz. Bunlar da çox danışır. Mənim telefonsuz işim gedmir axı. Telefon mütləq olmalıdır. Deməli, YouTube da oradadır, internet də oradadır, WhatsApp, nə bilim, hər şey də, yəni Messenger, Facebook. Əvvəllər insanlar telefonsuz, telefonsuz necə olub? Ah, nəsər yaşamışıq. Doğrudan çox qəribdir, valla. Usta xərci nə qədər olacaq bunun? Sonra deyəcək. Axırda deyir onu. Axırda. Məlum üçün pulsuz, gördünüz, əziz tamaşaçılar, görürsünüz pulsuz. Ələ nə olsun deyirə pulsuz, elə şey olar. Sənətkarın haqqını kəsməzlər. Mən bunu kəsməz, həmişə, böyük insanlar. Tez-tez gəlir ümumiyyətlə, telefon. Hə, mənim bütün telefonlar mələcəcəm. Görürsən. Mən sənətkarın pulunu heç vaxt kəsmirəm. Ümumiyyətlə, bəzən mənim rastıma gəlir, görürsən ki, səlahiyyətindən su istifadə edib, müğənni gətirib havaya oxudururlar. Aktyoru gətirib pulsuz aparıcılıq elətdirirlər toylarda filan. Amma bu çox pis işdir, yaxşı iş deyil. Çünki müğənnilər, yəni mən şahid olmuşam, müğənnilər Allah xoşbaxt eləsin, Allah xoşbaxtsın deyə-deyə çıxırlar, sonra qarğış eləyirlər. Qarğış eləyirlər. Ona görə lazım deyil. Pulsuz olma. İfaçını toyuna çağırmaq istəyənlər, diqqətli olun. Elariz bəyin sizə sözü var. 10 manat əvəzinə 5 manat ver, amma razı sal qoy getsin. Halallığını verməlisən. Haqlısınız. Və ona görə mən həmişə bu ideya ilə yaşamışam. Mən telefon düzəltdirirəm, deyir qonaq ol. 10 dəfə deyir qonaq ol, deyirəm, arkadaş. Nə qonaq? Sən sənətkarsan, mən sənin yapılığı kəsməliyəm. Mən də onun indi balasının toyunda 10 manatlıq işi 5 manata görərəm. Xəcalətindən çıxacaq usta. Hə. Əsas məsələyə. Əsas məsələ. Çəkməyin pulu. Məşhur deyəsən, gözdən nəzərdən yaman qorxur. Ay Elariz, bizim kameralarımızdan heç nə yayınmır. Pulu çəkməyin.
usta nə qədər eləyir? Nə qədər? Gizlədir, baxaq da, görürüm. Hə, baxmıyor da. Hə? Hə, baxmıyor. Gələn. Pulu mən... Neçə maat idi usta? Mən pulu heç vaxt efərə görsün. Xoş alalım, Allah bərəkət versin. Yorulmayasan, işində avan da olsun. Çox sağ olun, Allah razı olsun. Mən pulu heç vaxt efirdə göstərmirəm. Bu mənim xasiyyətimdir, bilmirəm. Düz edirəm, düz eləmirəm. Bu mənim xasiyyətimdir. Usta, sağ olun. Gözümüz öyrəşib ulduzları bahalı avtomobillərdə görməyə. Sənətçinin sadə avtomobili diqqətimizdən qaçmadı. Maşın da sadə maşındır, ha, öz aramızdır. Hə? Bir dənədir, yoxsa bir neçə dənədir? Bu maşınlarından biridir. Hə. Amma göründüyü qədər də sadə deyil. Çoxdan sürürsünüz maşını, yoxsa? Yox, bunu təzə götürmüşəm. Təzə? Yox, maşın qənaətçi maşındır. İşləmiş maşındır. Amma təzə götürmüşəm. Aha. Bilirsiniz niyə? Bunların laf təzəsini götürmək istəyirəm. O, bunu aldım ki, əl-əyağım öyrəşsin. Rahat. Xoşuma gəlsə, bunun təzəsini aldım. Heç evdən mən gedinirəm, zim qapıya gəlməsə, heç evdən mən gedinirəm. Pabedəni almışam, maski viçi satmışam. Maski viçi satmışam, pabedəni yalandan aləmi yandırmışam. Pabedəni yalandan aləmi yandırmışam. Çatdıq. Çatdıq. O qədər uzaq məsafə deyilmiş, hə? Yaxındır. Yox, evimizin yanındır. Bu bizim ümumiyyətlə yaşadığımız ərazi elə ərazidir ki, çox firmalar, çox şirkətlər elə buradadır. Hətta studiya da buradadır. Vaxt itirmədən yollanırıq deyə. Hansı rəngə müraciət eləyir? Bir klassik formada olur bizdə, rəngarəng bir şeylər də olur bizdə. Yəni dəqiq olaraq bir rəng yoxdur ki, bu rəngdə olsun deyirlər. Yəni olur məsəl üçün, bax burada indi məsəl bu da kretikalı kətan yay mövsümünə aid olan şeydir. Bu yay yaxşıdır, hə. Tam astarsız deyil, yəni arxa nahiyəsi astar, qabaq nahiyə astarla arxa nahiyə astarsızdır. Səhnə geyimlərinə xüsusi fikir verən ifaçı yeni kostyum sifariş verəcək. İndi bugün nə təklif eləyəcəksiniz? Elariz məmnun olar. Mən düzün deyim, mən bura gəlmişəm. Hə. Bu parçaya görə. Bu parça? Keçəcər də gəlib baxmışdı. Sən niyə bununla mən üçün tikməsən? Keçəcər baxmışdı, biz barda onu... Barda onu tikdi, biz... bunu istəyirəm mən. Öz aramızdır. Elariz Məmmədoğlunun yaman kaprizləri var imiş. Eləyərik bunu. Bu da qəşəngdir, yaraşar. Qəşəng. Yox. Əli, çıxar Elariz Məmmədoğlunun ölçülərini. Ölçülər var burada, yoxsa yenə ölçü alacaqsınız? Yox, ölçülər tamamilə qalır bizdə. Yəni, sadəcə gələndə yoxlama olur da. Yox, dediniz axı, biraz kökəlib. Yox, kökəlibsə, mən onu kağızda baxıram, yəni bizdə çıxır. Kökəlimizsə elə bil. İfaçının kilo alması aparıcının gözündən yayınmadı. Kökəlməyinə irad bildirən Şaiqə müğənni belə cavab verdi. Üzr istəyirəm kökəlməyimə görə, yaxın zamanda mən olmaya çıxacaq. İdmanla məşğul oraya işitdiyimə görə danışırıq ara bir. Rüfət mənim, bu kostyum yoxsa yalnız pencək? Yox, tək pencək. Niyə ya kostyum olsun? Yox, kostyum şalvarını başqa eləyərdi. Bu ağlana qəşən giyinərdi. Sonra başqa rənglərlə, çeşitlərlə giyinərdi. Usta bilir də işində. Yox, özü bilir mənim. Usta nə məsləhət verirsə olmalı. Yaxşı bir şeydir ki, hər zaman razılaşır bizi ilə. Oradan. Pencəyə xarşılayıram. O materialdan. Maraqlıdır məndə, ümumiyyətlə, il ərzində deyim, yoxsa ay ərzində desəm daha doğru olar da, nə qədər geyim üçün müraciət edir Elariz Məmmədoğlu? Çoxmu fikir verir geyimə? Arası gedir, xaricə gedir, Türkiyədən alır, məsələcə bir köynəyi alır, xəyanət firmasından. Aha, xəyanət. Dəyişdirir, düzəldirir orasını, düzəl burasını. Düzəlişlər edir. Başqa bir məsələ var da, elə niyə deyirsən? Mən Parisdə idim. O vaxtda WhatsApp falan yox idi, birbaşa zənglər idi. Bahalı zənglər. Parisdə getdim, deməli, tapdım parça tükənini. Sən deməli, orada elə parça sözü, sən deməli, Fransa sözü deyil, deməli,
Pauçara yazılır, Pauçara. Hələ oradan götürülür də formalaşıb. Getim parça tükənini tapdım, oradan zəng edirəm. Rüfət, qardaşım, eni 1.80, hə? Yox, eni 1.40 olurdu. Eni 1.40-dır. Metrəsini 2 metrə aldım, 3 metrə aldım. Kostümlü, pəncəli, soruşuram bir-bir deyir, mən fransızca bilmirəm. Belə göstərəm, belə göstərəm, belə göstərəm, onlar da başa düşürlər. Xarici dil bilməsə də, əcnəbilərlə dil tapmağı bacarırmış. Bu işdə onun köməyinə dili yox, əlləri çatır. Bədən dili var da bütün dünyada. Yəni, yan olmasın bir 10 dəst, 10 dəst deyirlər. 10 dəst, bəli. 10 dəst parça aldım, gətirdim. Oradan aldınız, gətirdiniz, Fransadan. Fransadan aldım, gətirdim. Öz də parçaları bir-bir göstərirəm ki, bu da parça sevəndə. Hər zaman. Rüfət müəllim. Sənətkardır da. Sənətkardır. Yox, çeşidlər gözəl idi, zövqlər də gözəl idi. Çox qəşəng seçilmişdi. Parçanın birini çıxardıram, ağlı çıxır başından Rüfətin ki, aa, bu nədir? Deyirəm, hələ bu harasıdır. Bir dənə də çıxardıram parçadan. Bir-bir çıxırdı, bir-bir. Axırda dedi ki, bunları mən... Oturdu hamısını tikdi, düzəltdi mənim üçün. Sizin canımızı, pencək, kostüm. O pencəklər, o kostümlar mənim qardırobumdur. ARB kanalı hələ sözün deyil, hələ deyəcək də. Məşhur ifaçımızla birgə çıxmışıq gəzintiyə. Düzdürmü? Vaxt olurdu ümumiyyətlə çıxıb gəzməyə ara sıra. Universitet illərində, məktəb illərində. Allah bil neçə ildə gəlmirsiniz bura. Ay Şaiq, sən lap savab qazandın. Nə zamandır vaxt tapıb bulvara gedə bilməyən Elarizi axır ki gəzintiyə çıxardın. Hə, yox, çoxdan gəlmirəm. Amma gecələr hərdən gəlirəm, laf gecələr. Havalar belə sərin olanda? Sərin olanda gəlirəm, yəni laf gecələr gəlirəm, onda da adam olmur. Yəni, gəzirəm də buralarda. O da hərdən olur, çox vaxt olur. Məşhurların dillər vaxtı olmur da. Ona görə biz də bugündən istifadə edib maksimum dərəcədə Elariz Məmmədoğlu ilə çıxmışıq gəzintiyə. Və mənə maraqlı olacaq, biz birbaşa burada insanlara yaxınlaşacaq. Görüm, sənə nə suallar verəcəklər, sənin haqqında nələr düşünürlər. Risklidir biraz, hə? Gözləmirsən, ola bilər ki, bir sual verə bilər ki, bəlkə heç bəyənməzsən o sualı. Sualı ola bilər bəyənməyim, ola bilər sual ürəyimcə olmasın, ola bilər sualı mənə aidiyyət olmasın, ola bilər gözəl bir sual olsun, yəni ki, mənə aidiyyət. Yəni, narahat deyilsən, mən belə başa düşürəm. Amma narahat deyiləm, yəni problem yoxdur. Yəni, şükür Allah, həyatımda elə yaşamışam ki, orada elə bir qaranlıq səhifə yoxdur. Bax, belə şeylər var imiş, görürsünüz. Bu bir növdə canlı-canlı reytingdir də, istər-istəməz bir ifaçının nə dərəcədə sevildiyini, insanlar tərəfindən necə münasibət göstərildiyini biz burada ən azından görə bilərik. Məncə, heç bir problem olmaz. Düzdür, biraz hava istidir, günəşlidir. Hava çox istidir. Hə, istidir. Biz sərinlə gedirik, heç olmasa, hə? Biz heç olmasa kölgə ilə gedirik. Kölgə ilə. Burada bir xanım əyləşib, yaxınlaşım onu xanıma. Salam ələküm. Xoş istirahətlər. Bax, bu da bizdə belə olur. Gönlə təbii, yola verdi. Belə. Qaqonun əlinin altındadır, kəsib atacaq o tərəfə. Hə, gedin, uzaqlaşın deyə, gedin, orada bir oğlan atır, buna yaxınlaşacaq. Hə, ümumiyyətlə, təqlid olunmağı sevmirsən deyəsəm. Çünki həmkarlarından biri bu yaxınlarda parodi eləyirdi. Nəsə düz gəlmədi, məsələ. Mən ona dedim, yenə də təkrar edirəm. Yəni, profesional aktyor. O da hamısı yoxdur, yəni profesional aktör evə məni təqlid edirsə və mənim xoşum gəlirsə, bəli, xoşum. Ola bilər bəlkə o insanın istedadı varsa, təqlid edə bilirsə, icazə verərsiniz də yəqin ki. Əlbəttə, amma elə aktör da var ki, təqlid et üçün yaranmayıb, çünki hər aktör təqlid edə bilməz. Amma
mənim həmkarım müğənni durub mənə təqlid edəndə ümumiyyətlə heç xoşuma gəlmir. Onu qeyri-peşəkar formada təqlid edənləri ağ yuyub qara sərdi. Yəni müğənni müğənni təqlid eləməz. O iradı da bildirdin, bitti məsələ. Bildirdim, bitti və bəli. Yəni məndə dalca danışmaq yoxdur. Yüzünə deyirəm və salam, sonra öpüşüb, görüşüb, quzalaşıb. Bəlkə inciyər, xətirinə dəyər. Xatundur da. Deyirəm, xatundur. Sonra görüşdü, barışdıq, bir yerdə oxuduq, bir yerdə toy idarə elədik. Yəni bunlar hamısı. Yəni parodiya eləyən təqlidçi mütləq peşəkar olmalıdır ki. Bəli, peşəkar olmalıdır. Hə, bu işi bilməlidir ki, yəni ən azından biri var ələ salmaq, biri də var ki, təqlid eləmək, parodiya eləmək. Bunlar başqa-başqa şeylərdir. Təqlid də belə şeydir ki, məni bu təqlid eləsinlər. Yaxşı təqlid eləsinlər, düzgün təqlid eləsinlər, professional səviyyədə təqlid eləsinlər, mən buna razıyam. Yoxsa mənim kimi toylara gedib oxuyandır, yəni bu adamın sənəti aktyorluq deyil, təqlidçi aktyor da deyil. Aktyorlar da müxtəlifdir, hər aktyor təqlidçi ola bilməz. Düzdür, hər adam bacarmır da, onu da xüsusi istedad tələb eləyir əslində. Görürsən, təqlidçi aktyor deyil, amma təqlid eləyir və yaxud müğənnidir təqlid eləyir, belə şeylər olmaz. Ancaq professional səviyyədə olarsa xoşuma gəlir. Yəni bir nəfər var o müğənnid, bir nəfər var aktyor, o məni çox gözəl təqlid edir, amma mən onun adını hələ öyrənə bilməmişəm. Çox gözəl təqlid edir. Gənc aktyordur. Deyəsən gəncdir, çünki onu qrim eləmişlər, eynən mənə bənzəyir. Elmir olmayıb? Bilmirəm valla, təqiq bilmirəm. Amma çox gözəl təqlid edirdi. YouTube-da da var, hərdən baxıram. Çox xoşuma gəlir. Birə-bir bənzədir. Birə-bir bənzədir. Görünüşü də mənə bənzəyir. Danışıq da mənə, səsinin tembiri də mənə bənzəyir. Görürəm ki, həbə, bu yaxşı. Elələr də var, burnun qısırlar, amma belə danışır. Deyir, güyə mənə təqlid edir. Mən də onunla danışıram, yəndirəm. Axı, mən belə danışmam. Sən başqa cür danışır, başqa düzgün təqlid edir. Və bir zamanlar da ümumiyyətlə məşhurların hər atdığı addım biz bilirik ki, müzakirə olunur. İstər-istəməz media tərəfindən, ümumiyyətlə fanatları tərəfindən. Elariz Məmmədoğlu da görkəm əslində önəmlidir, düzdürmü? İstər-istəməz saç əkməkdir, tutaq ki, estetik görünüşdür filandır. Bunlar önəmli şeylərdir səhnə üçün, çünki səhnə gözəllik tələb edir. Amma bir çoxları bunu normal qəbul eləmirdi. Müzakirələr, müzakirələr, ard-ardınca. Bunlar necə təsir eləyirdi ümumiyyətlə sizə? Sizin bu verilişinizə, lazım olacaq. Azərbaycan filmin istehsalı O Qızı Tapın. O Qızı Tapın filmi. Baxmışam, izləmişəm. Orada rəhmətli Nəsibə Zeynalova Muxtar Maniyevə deyir ki, öz kürəkənə deyir ki, buna bax, dişlərin geri düzəltdirib, diş saldırıb, elə bir diş deyəcək məni. Bilirsin, o vaxtlar diş saldırmaq da ayıb sayılırdı. Şıx elanın dişi düşürdüsə düşürdü. Elə də qalmalıdır. Hə, qoy düşsün də, yəni onu dişi saldırmaq olmaz idi. Dişi saldırmaq ayıb sayılır. Sonra insanların təfəkkürü inkişaf elədi, başa düşürlər ki, diş tökülürsə onu mütləq saldırmaq lazımdır, düzəltdirmək lazımdır, əkdirmək lazımdır. İndi bu saç da belədir. Bugün kimsə ayıb sayır onu, sabah dünya görüşü artacaq, müasirləşəcək, başa düşəcək ki, bu normal bir şeydir. Ölkəni tərk etməsi ilə bağlı yayılan şayələr doğrudurmu? Müğənni gəzən söz-söhbətə ARB kamerası vasitəsilə nöqtə qoydu. Hə, deyirlər ki, Elariz Məmmədoğlu tərk edir ölkəni, çıxır gedir. Hara gedirsiniz? Yadaşım, mən indiyə qədər o qədər tərk eləmişəm, qayıtmışam. Yox, belə deyirlər ki, bir dəfəlik gedir. Amma bir dəfəlik hara gedirəm, Gedib insan Amerikanı da görməlidir, İngiltərini də görməlidir, hətta o Hindistan var, Hindistanı da. Oranı da görmək lazımdır. Biz dünyada yaşayırıqsa, imkan olduqca gedib gəzməliyik, gəzməliyik. O deyir, çox oxuyan çox bilməz, çox gəzən çox bilər, atalar yaxşı deyib. Ona görə də imkan olduqca gedib gəzmək lazımdır. Gəzmək lazımdır. Amma birdən var ki, bir dəfəlik gedirsənsə, hər halda bir əlvida deyib gedəcəksən də, sağollaşacaqsan. Yox, əlvida yox, sağ ol, gedirəm,
Görüşənə qədər. Görüşənə qədər. Hə. Amma qayıtmaq olacaq. Bilirsən, söhbət nədən gedir, Şaiq? Kimsə 100 il yaşayacaq, kimsə 99 il. Amma hamımız bu dünyanı tərk edəcəyik. Düzdür, düzdür. Təsəvvür edin ki, gedin sən o dünyaya. Mən gedmişəm o bir dünyaya. Məndən soruşurlar ki, o bir dünyadan gəldin. Deyirəm, o bir dünyadan gəlmişəm. Orada London var, Paris var, Washington var. Gelin görmüşsün. Gelin görmüşsün, deyilsin, yox. Deyil mi? Bilirsin, yani gedib gəzmək, baxmaq lazım. Bu dünyada yaşarsan da. Həqiqətən də, doğrudan zarafat yani, bir kənara. Hə. Ona o nöqtəyə nəzərdən gedib Amerikanı da görmək lazımdır. İngiltərəni də, nə bilim, hər yeri görmək lazımdır. Normaldır. Ayı Lariz, buralarda gəzintimiz yekunlaşdı. İndi hara gedirik? Studiyada işim var, gedərik studiyaya, səs yazarıq. Sonra da biraz oturub çörək yiyərik. Uşaqlarla bir yerdir də. Operatorlarımız da səhərdən ayaq üstədir. Sürücü də orada. Sürücü də orada, hə. Sonra biraz kəmərimizin altını bərkidək. Studiyadan əvvəl də olar, studiyadan sonra da olar. Amma baxarıq yolda. Yolda baxarıq da, qərar verərik. Hə, xoş oldu buranın havasını almaq. Valla, neçə illərdir sizdə gəlmirsiniz, getmirsiniz buralara. Bu Allah sağlam bizə verdiyi böyük bir neymətdir ki. Öz aramızda Bakı da gözəl şəhərdir. Bakı gözəl şəhərdir. Xəzər dənizi Allah sağlam bizə verdiyi böyük bir neymətdir. Yəni bizim şəhərimiz ola bilərdi, bu Xəzər olmaya bilərdi də. Düzdür, düzdür. Amma Xəzər var. Ey maşallah. Xəzər var. Xəzəri sevmək lazımdır. Mən elə anadan anamdan gözümü açanda Xəzəri görürəm. Xəzər mənə çox doğmadır. Sənə rast gəldiyim gün, göydən kaş yağdaydı daş. Ettin gəmlərə sürdün, gözlərimdən axır yaş. Mənə daha arama bu yerlərdə, leysan dolu buludam. Ruha dönüb belələrə uçsan da, çətin səni buludam. Bitirdin səni, tapdın həsrəti, sənsiz qaldım məyya. Necəsiz? Bəyənirsiniz Elariz Məmmədoğlu'nu? Bəyənim, yəkdir. Bax, görürsün necə çox istəyirlər sizi. Elə uzaqdan gəldi, Allah saxlasın. Uzaqdan görüb gəliblər, görürsünüz. Buradan çıxanda görür, sənə qurban. Mən sizə qurban. Necəsiz? Bax, qarşınızdadır da bizim məşhur. Ona nə sual verə bilərsiniz? Ona deyir, onun canı sağ olsun. O öz yerində nə sual verə bilərsiniz? Ya ürəyinizdən nə keçir onunla bağlı bilmək istəyirsiniz. Tez-tez görünsün. Aha. Olsun, qəşəng bizi sevindirsin. Dənizkənarı Milli Parkda gəzintiyə çıxan məşhur pərəstişkarlarının istəyi ilə canlı ifa etdi. Yaxınlara, uzaqlara aya getsən, səni sevməmək şansım yox mənə inan. Bu dünyada, o dünyada səninləyəm. Şahidim, məni burada mənim bir səs yazma işim var. Aha. Neçə dəqiqə olacaq burada? Haradasa bir yarım saat burada işimiz var. Yarım saat da burada işimiz var. Bəli, səs rejissoru həm də bəstəkar Hatəm Nəbiyoğlu. Aha. Burada da içəridədir. Bəli, Hatəm Nəbiyoğlu buradadır. Hmm. Həm səs rejissoru, həm bəstəkar. Salam əleyküm. Salam, necəsiniz? Gəlmək olar. Necəsiniz? Yorulmayasınız. Çox sağ olun. İşiniz aman da olsun. Necəsiniz? Yaxşı. Bugün Elariz müəllimlə bir gün keçirmək istədik. Həmin o günün içinə bax, bugünkü iş də daxildir. Nə edəcək bugün burada, nə iş görəcək? Mahalı. Hər orada yeni mahallar üzərində işləyərdə. Qırmızı alma yazacaq. Qırmızı alma, hə? Yoruldunuz da siz nəsə, hə? Yox, da da olur. Çox gəzdiniz. Burada gəzdim, zirmişsən bu üstü də mənə olmaz. Yoxsa yaş özünü göstərir, hə? Yaş söhbəti də. Sambal söhbətidir.
Gel başlayalım. Başlamazdan önce mən istəyirəm ki hələ bu yeni ifalarla bağlı bir neçə məsələni biz danışaq. Burada siz burada. Klip plan olur yoxsa nə vaxta çəkmirsiniz klip? İndiyə qədər yəni çəkdirdiyim oxuduğum mahnılara. Aha. İndiyəcən oxuduğum mahnılara klipləri çəkilir. Aha. İndi də bu qırmızı alma mahnısını yazdırmışam. Daha doğrusu Minsovka hazırdır. İndi Hatəm müəllimin yanında səsimi yazdıracağam. Aha. Yəqin ki, indi bu mahnı da tamaşası var. Yəni tutsa, sevilsə, klip olacaq. Bəyənərlər, ondan sonra klip eləyərəm. Mənim imkanım olsa, hər ay bir mahnı çıxardıram. Bir klip çəkdirərəm. Və bununla da gündəmi dolduraram. Amma hərdən elə dövr olur ki, bu gənclər evlənmirlər. Baxa. Gənclər evlənmirlər, biz otururuq evdə. Toy olmur da, yəni bekarçılıq olur. Pul qazanmırıq, onda studiyaya da gəlmirik, aranjman da elətdirmirik. Bəstəkardan mahnını da almırıq, səsimizi də yazdırmırıq, amma belə olur. Aha. Amma gənclər evlənirsə, bizlərə toylara çağırırsa, biz pul qazanırıqsa, mütləq orada incəsənət inkişaf eləyir, kliplər... Və bir növ yatırım eləyirsiniz də bu sənətə, təbii ki. Sənətimizdə burada həm istedad lazımdır, həm yatırım lazımdır. Bu show biznesdir. İşgüzar məşhur bəzi həmkarlarını tənbəllikdə günahlandırdı. Hər bir biznesdə pul qoyub, pul götürməlisən. Kimsə bunu başa düşmürsə, deməli, dünəndə qalıb o, gecikib. Aha. Yəni, şov biznesdə mütləq istedadın olmalıdır. Eyni zamanda o da pul qoymalısın. Mahnını bəstəkardır. Bəzən gənc müəllim də deyir ki, mən bəstəkara niyə pul verim? Ay, qardaş, bəstəkar 15 il oxuyub, bəstəkarlıq diplomunu alıb, indi sənə 50 dənə mahnını havaya verməlidir. Birini hədiyə eləyə bilər, amma qalanın. Sən ondan pul verib almalısan, çünki o da əziyyət çəkir təbii ki, hə. Beyninin məhsulunun xeyrini görməlidir o. Axı oxuyub, diplom alıb, sənət qazanıb, mahnı yazır. Beyninin məhsulunu insanlara ötürmək istəyir və onun müqabilində də öz haqqını, halallığını almalıdır. Yəni, bu normal bir şeydir. Aranjmansının pulunu ödəməlisən, səssizi yazırsan studiyan... Təbii ki, bütün hamısı xərc tələb edir. Ödəməlisən, bəs necə xərc tələb edir?
idi, yoksa problemler var idi? Elbette her işte problem olur. Ha, onu siz sonra diskoş edeceksiniz de. Yani ihtiyaç varsa vaktimiz var, bir doksun. Her şey kaydasındadır, bir de böyle yazdık ve güzelleşir. Ne güzel, hayırlı olsun. İnşallah hazır versiyasında tamaşaçılarımıza təqdim eləyəcəyik. Lazım olsa klip də çəkəcəyik sonra. Öz cibinizdən. Yo, biraz toylar eləyin, axı bir pul olsun da. Hələ olmur axı. Yox, bir köməkli eləyərik seçirik. Hə, dəstək olmaq lazım. Mənim heç vaxt sponsorumuz adım olmuyor. Mən elə özümlə çalışmışam. Sponsorsuz filansız. Bəli, mənə nə sponsor? Sən özün sponsorsan elə. Sağ olun, çox sağ olun. Əla idi. Bax belə, bu gün ərzində gəzdik. Yorulmamısınız ki? Yox, yorulmamışam. Artıq proqram yekunlaşır. Məşhurun bir günü necə keçirsə, əziz tamaşaçılar, biz bugün onu çəkdik, təqdim etdik sizə. Amma süfrə arxasında olacağıq. Qonaqlıq verirsiniz də bizə. Əlbəttə. Yemək içmək olacaq, birazdan. Gedək biraz kəmərimizin altını bərkidək. Hə, biraz kökəlmək lazımdır. Bir balaca. Sonra hə, usta deyəcək ki, kökəlməyə. Hə, gəldik, çıxdıq, bax, yemək yeməyə. Artıq proqramın sonudur. Mən istəyirəm ki, sənət yoldaşlarına bağlı suallar verim sizə. Problem yox, buyurun. Heç küslü olduğunuz var ümumiyyətlə, yoxsa? Yox, küslü olduğum yox, tamamilə danışıram, ümumiyyətlə. O əvvəllər idi də, biraz gərginlik filan. Əvvəllər ola bilər, indi kimsə sataşırdı, mən də cavab verirdim. Amma belə, mən özüm heç vaxt həvəsində olmamışam qalmaqalım. Düzdür, gündəmdə olmaq üçün qalmaqalım böyük xeyri var, Amma mən o metoddan vitamindir istifadə edirəm. Vitamindir, yox? Mən o metoddan istifadə edirəm. Mən gündəmdə olmaq üçün bir yolum var. Yeni bir mahnı, yeni bəstəkarla iş, yeni şairlə iş. Yeni deyəndə ki, yəni vaxtı ikən işləmədiyim, əvvəllər işlədiyimlərimlə təkrar çalışıram. Yəni, indiyə qədər işləmədiyim bəstəkarla iş, şairlə iş, yəni bunlar yenilikdir. Yeni mahnı yazdırırsan artıq bu gündəmdir. Yeni klip çəkdirirsən bu artıq gündəmdir. Bir dayanmırsan da işləmək lazımdır ki, hə, zaman tamaşaçı üçün də maraqlı olsun. Boş yerə qalmağa, o kimdənsə düşmənlik eləmək, sonra barışmaq, bunlar şeylər. Əslində bu sualı əbəs yerə vermədim də. O həmkarlarınızdan biri, indi bilirsiniz də, bir dəqiqə qonşu ölkə Türkiyədə müalicə olunur. Faytonçu Nazim. Hə, bəli, bəli. Hə, telefon açmışsınızmı, yoxsa getmişsinizmi yanına? Münasibət necədir? Maraqlı gəlir mənə. Bu yaxınlarda onların ünsiyyətim olub. Birincisi, Faytonçu Nazimlə bizim bugünkü gündə çox gözəl ünsiyyətimiz var. Vaxtı ikən, bir müddət əvvəl... O gərginlik var idi da, xatırlayıram. Bizim onlarda gərginliyimiz var idi. Amma 2010-cu ildə, indi 2017-dir. 2010-cu ildə biz ondan barışdıq. Artıq 7 ildə biz ondan barışmışıq. Yəni, bizim heç bir problemimiz yoxdur. Hətta mən bu yaxınlarda onunla WhatsApp vasitəsilə danışmışam. Danışmışsınız. Allah şəfa versin. Allah şəfa versin. İnşallah bir gün onu da çəkərik proqramımıza. Mütləq onu çəkmək lazımdır və biz sənət yoldaşları ona öz xeyir dualarımızı verməliyik. Faytonçu Nazimlə bir zamanlar küslü olan Elariz həmkarının səs yazısını üzə çıxardı. Bax, mənim ona danışdığım. Salam, qardaşım Nazim. Keçmiş olsun. Baxdım məlumatlara mediyada. Yazmışsan ki, demirsən ki, artıq özümü yaxşı hiss edirəm. Şükür Allah, şükür Allah, şükür Allah. Keçmiş olsun. Həyatda da hər kəsin başına gələndir. İnsan xəstələnir, sağalır, xəstələnir, sağalır həyatda da. Şükür ki, artıq sağalmışam, artıq yaxşısam, yavaş-yavaş da indi özünə gələrsən, biraz necə deyərlər, vətəqana gələrsən, yenə də davam edərsən Allahın köməyinə, öz həyatıla, toylara, səhnələrə inşallah. Öpürəm sənə, qardaşım, sənə uğurlar. Birinci növbədə cansağlıq arzulayıram, sonra uğurlar, ruzu, bərəkət, hər şey arzulayıram və bütün yaxşı şeylər arzulayıram. Özümən arzu edirəm, sənə də onları arzulayıram, qardaşım. Öpürəm səni.
Allah sənə şəfa versin. Allah Taala səni bağlarımın, ailənin üstündən əsir eləməsin. 100 yaşa qardaşım, öpürəm səni. Bağırma basıram. Sağ ol əzizim. Keçmiş olsun. Cavab yazıb da o da. Mən ona cavab yazdım. Səs göndərim. Əli salam. Təşəkkür edirəm əziz qardaş. Diqqətli gəlin, minnətdaram. Allah səni də ailənin üstündən əsir eləməsin. İşlərin avan da olsun qardaşım. Öpürəm səni, diqqətə görə bir daha minnətdaram, minnətdaram, minnətdaram. Allah razı olsun, çox sağ ol. Nə yaxşı. Artıq bir problem yoxdur. Yox, bizim münasibətimiz yaxşıdır, artıq şükür Allah. Ama onun da bu xəstə olmağı biraz məni üzdü. Doğrudan da üzüldüm mən. Vallahi. Düzdür, belə heç vaxt qismət olmayıb bir proqramda olaq ondan. Bir gün qismət olar inşallah. Elə efir vasitəsilə də bizi izləyəcək yəqin ki. Salamlar və Allah şəfa versin. Tezliklə səhnələrə qayıtsın. Çünki kifayət qədər də onu sevən var. Çox istəyirlər. Səmimi insandır. Ona görə də mən əslində çəkindim biraz bu sualı verəndə. Dedim görəsən. Yəni bizim artıq problemimiz yoxdur. O gənzi illər idi. Bizim o bir dəliqanlı vaxtlar idi. Sonra barışıb qutardı, mənim evladımın toyuna gəldi. Sonra onun evladının toyu oldu, mən getdim ailəmlə. Yəni, problemsiz. Problem odur ki, tək ki canı sağ olsun. Bəli, can sağlığı dərsəz. Canı sağ olsun, ömrü uzun olsun, ailəsi üstündə olsun. Problem can sağlığı, qoy canı sağ olsun, Allahın köməyini. Başqa bizim problemimiz yoxdur. Haqlısınız. Bu mövzu bax belə, həllini tapdı. Yemək məsələsinə gəlirik. Gün ərzində neçə dəfə yemək yiyirsiniz? Tez-tez ümumiyyətlə acıyırsınız? Mən acıyıram deyəndə, valla biz Azərbaycanlılar yiyib içən xalqıq. Ona görə də biz vaxtı-vaxtında yemək... Mətbəximiz də zəngindir, maşallah. Elə gözəl yeməklərimiz var ki... Mətbəximiz qoymur ki, biz arıqlaya. İmtina eləmək olmur ki, süfrədən. Arıqlaya bilmirik, çünki mətbəximiz zəngindir. Dünyanın hansı yerinə gedirsən, bir Türkiyədən başqa. Hansı yerinə gedirsən, Azərbaycanın yeməklərinin ləzzətini verir. Gətirin, gətirin yemək. Çox sağ olun, qardaşım. Səhər yeməyi yiyirəm hər zaman. Bu gün vaxt olur səhər yemək üçün, yoxsa? Bu gün səhər tezdən oyandım. Deməli, iki nənə yumurta qaynatdım. Özüm? Özüm qaynatdım, hə. Ana var ki, yumurtanı qaynatdım, ana var ki, qabının içində qoyursam, qazının içində qoyursam. Mətbəxtə yemək zat hazırlayırsan da? Yox, hazırlayırım. Doğru, niyə? Mən əlimlə gəlmədə, mən belə... Sonra da ki, iki dənə sosiska atdım. Sonra pendir, yağ ələ hazır idi, götürdüm. Çörəklə bir vaza yedim olaraq, çıxdım, getdim. Qardaş kanallarında canlı-canlı çıxış elədim. Oradan da sonra sizinlə görüşdüm. Yəni, mən səhər yeməyi mütləq yiyirəm. Çünki səhər yeməyi yeməmək ümumiyyətlə düzgün deyildir. Səhərlər adamın iştahı olmur, amma insan özünü məcbur eləməli. Çünki ağız boşluğundan oxu gələ bilər, mədədən, boş mədədən oxu gələ bilər. Mütləq yemək lazımdır ki, insanları narahat eləməyəsin. İndi də gün ortada, indi də acımışıq. Mən acımışam. Mən də acımışam əslində, amma çox da acımamışam belə, yəni hər halda. Yemək lazımdır. Yemək lazımdır. Belə. Mən şad oldum. İlk dəfədir də biz bir proqramdayıq və çox xoş oldu. Çox da səmimi insansız. Və inanıram ki, tamaşaçılarımızın münasibəti necədirsə heç vaxt dəyişməyəcək sizə qarşı. Siz o, deyirlər ki, insanlar sizi sevir falan. Mən o sevgini hiss edirəm. Amma bunun bir sirri var, onu bir dənə o sirri aça bilərəm. O sirr nədir? Sən insanları sevməlisən ki, olan da səni sevsin. Bəli. Çünki sevgi həmişə qarşılıqlı olur. Sən sevməsən, səni sevməzsən. Bax belə, dəyərli izləyicilərimiz, daha bir məşhurla bir gün keçirdiyi çox xoş oldu və ümid edirəm ki, bax bu gəzintidən, bu söhbətlərdən siz də dincəldiniz, zövq ala bildiniz və Elariz Məmmədoğlunu daha da yaxından tanıya bildiniz. Bir daha təşəkkürlər. Belə, proqram yekunlaşdı. Nuş olsun, soyutma.